tədbir iştirakçıları, qonşularım, qohumlarım, tanışlarım, bilişlərim. Bu günləri biz Təbriz balamın və onun simasında olan 3000 şəhidin məclisinə yığışmışım. Bu günləri mən Təbrizimlə və 3000 şəhidimlə fərəh duyuram, fəxr edirəm mən onlarla. Və siz analara, şəhid valideynlərinə, şəhid bacılarına, şəhid ailələrinə, xanımlarına, o balaca balalarımızın dediyimiz kimi bir olaq, qürurlu olaq, başımızı həmişə dik tutaq. Bizim balalarımız olmayıb, onlar buradadırlar. Onlar sadəcə olaraq. Allah şəhid vermişsə, peki aldım cənnətdə. Alkışlayın. Bu kanunu